Mən Mətbuat Şurasından heç bir zaman dəstək görməmişəm. Allah məni o günlərə salmasın ki, heç Mətbuat Şurası mənə dəstək versin. Bugün Binəqədi rayon məhkəməsində Xural qəzetinin baş redaktoru Əvəz Zeynalıya qarşı Azərbaycan Dillər Universitetinin rektoru Kamal Abdullah tərəfindən qaldırılmış məhkəmə prosesi keçirilib. Məhkəmədə Əvəz Zeynalı ilə qarşı tərəfin arasında gərgin mübahisələr baş tutub. Bu səbəbdən də məhkəmə 9 avqust tarixində iş təxirə salınıb. Qeyd edək ki, Əvəz Zeynalı Kamal Abdullah tərəfindən işdən çıxarıldığını iddia edən müəllimlərin yazı və müsahibələrini öz media qurumunda işıqlandırdığına görə məhkəməyə verilib. Hazırlıq iclası təxirə salındı. Hazırlıq iclasından, çünki həm cavabdehlərdən iştirak eləməyənlər vardı. Müsahilə xanım iştirak eləmirdi. Həm də bizim vəkil yox idi. Biz də ona görə dedik ki, vəkilin iştirak eləməsi üçün proses təxirə salınsın. Proses ayın 9-una, səhər saat 11-ə təxirə salınır. Sizə qaldırılan bu məhkəmə iddiasında hər hansı bir siyasi motiv hiss edirsiniz mi? Valla, bugünkü məhkəmə prosesindən, vəkilin davranışından və vəkilin özünü aparmağından bəzi çalarların olduğunu hiss elədim. Yəni, Kamal Abdullah açıq-açıq prosesə təxribat qatmaq üçün göndərmişdi vəkili. Vəkil ağza gəlməyən sözlərdən istifadə edildi, təbii ki, həmən də və dərhal cavabı verildi. Amma siz təqsir verəcəksiniz və quzu-quzu təqsir verəcəksiniz deyə bir bəyanat verdi. Və bizdə də informasiyalar var ki, indi onu gələn proseslərdə deyəcəyik, bu məhkəmənin sədrinin Kamal Abdullahın ailə dostu olduğu haqqında məlumatlar var. Və Kamal Abdullah da məhz ailə dostu olduğu üçün, yaxın dostu olduğu üçün bu iddianı Binəqədi məhkəməsində qaldırdı. Çünki digər cavabdehlər var ki, hansı ki, bunlar Kamal Abdullahın uzun illər işçiləri olub. Hüsar Ağayeva, Ağabəyli, Elmira Baxşəliyeva, Pərvin Mürsəlova, onların hamısının adresləri fərqli-fərqli yerlərdədir. Amma buna baxmayaraq, Kamal Abdullah məhz Binəqədini seçib. Binəqədini də ona görə seçib ki, həmin bax bu Arzu Kazımov deyirlər. Mən elə tanışdığım yoxdur, amma Aras Kazımov ona görə. Yəni, mən prosesdən, bu prosesdən son dərəcə narahatam. Anar Bağırova müraciət eləyəcəm. Bu vəkillərin ümumiyyətlə prosesdə nə işi var? Bunlar ağzına idarə eləyə bilməyən, özünü idarə eləyə bilməyən, şəxsiyyətini idarə eləyə bilməyən bu adamların nə işi var məhkəmə proseslərində? Bu vəkil hardan bilir ki, biz təqsir verəcək. Hələ məhkəmə təzə başlayıb, ortada heç bir şey yoxdur. O 36 səhifə 1, 23 səhifə 1, 17 səhifə 1 əlavə iddialar. Harada nə danışırıq, harada nə müsahibə veririk, oradan götürüb bunu kağıza çıxardıblar, gətiriblər, məhkəməyə iddia kimi veriblər. Bunların nə mənası var, bunların nə anlamı var? Bəs siz özünüz Kamal Abdullaya qarşı məhkəmə iddiası qaldırmaq fikrində? Qarşılıqlı məhkəmə iddiası qaldırılacaq Kamal Abdullaya, həm onun əməkdaşları deyəsən elə bir niyyətlər var. Mən də qarşılıqlı iddia qaldıracağım. Kamal Abdullah ilə, Kamal Abdullah kimi adamları, Kamal Abdullah kimi qaranlığı təmsil edənləri, Kamal Abdullah kimi ziyalılıq adından istifadə edib tələbələri, əzənləri Azərbaycan cəmiyyəti yerində oturtmalıdır və biz onu yerində oturdacaq. Əziz bəy, siz dəfələrlə öz efirinizdə Kamal Abdullahını qonaq çağırdınız və dəfələrlə də statuslar yazdınız. Sizə nəyə görə Kamal Abdullah sizə müsahibə vermək istəmədi və sizə məhkəmə götürmək istəmədi? Valla, ilk gündən, baxın, mən indi bu məhkəmədə iddia ərizəsində dəddoları veriblər. Bunlar nədən etiraz edirlər, onu verməyiblər. Bunlar iri-iri yazıların hamısını götürüblər, məhkəmə iddiasına salıblar. Mən birinci gündən, ilk bu məsələyə müdaxil olandan, ilk gündən çağırmışam, açıqlama istəmişəm, status yazmışam, hörmətli akademikimiz, hörmətli yazıçımız, hörmətli professorımız Kamal müəllim, sizi qaynar qazana dəvət edirəm demişəm, canlı yayınlarda demişik, heç birində Kamal Abdullahdan çıx gəlməyib. Mətbuat xidmətini çağırmışam, mətbuat xidmətindən danışmışam, mətbuat xidmətinə suallar göndərmişəm. Bunlar bilirsiniz nə deyir? Bunlar deyir ki, yazmayın, biz bunları əzəcəyik. Biz universitetdə bizə qarşı çıxış edənin hamısını əzəcəyik. Yollar buradadır. Bax, Pərvin xanımdan da münasibət öyrənə bilərsiniz. Pərvin xanım, gəlin bura. Elmdə xanımdan da. Hüsarı xanım da gələcək. Zatən bunların özləri danışan, yazan adamlardır. Bu adamlar nə universitet, nə Kamal Abdullah cavab vermir, amma eyni zamanda da pul göndərir, universitetə dəvət edir ki, gəlin universitetə danışaq, yazıları çıxardı. Əvəz bəy, bu açıq-açıq sizin mətbuat azadlığınıza manidir, Kamal Abdullahın sizə məhkəmə verməsi.
Son zamanlarda Kanal 13 internet televiziyasına qarşı təzyiqlər davam edir. Bu ölkədə mətbuat olan təzyiqlər nəyin nəticəsində, nə görə son vaxtlar belə qızışır? Elə Kanal 13-də çıxan, budur, Kanal 13-ün 17 iyul 2019-cu il tarixdə çıxan bir müsahibəsini də, Salih xanım orada müsahibə verib, 17 səhifədən ibarət onu da burada veriblər. Yəni, bunlar harada azad söz varsa, harada müstəqil tribuna varsa, harada alternativ media varsa, onu hədəf alıblar. Və mən əminəm, adı Kamal Abdullah olmasın, Rövnəq Abdullayev olsun, adı Rövnəq Abdullayev olmasın, Əli Həsənov olsun, Kanal 13-ün 400 minlik efir saatini Facebook və Instagram səhifəsini dağıdıblar. Kanal 13-ə oradan o qədər hücum gəlir. Və Azərbaycan Mətbuat Şurası da, Azərbaycan KİVDF də, digər mətbu qurumlar da maşallah bizi qətl eləməklə məşğuldurlar. Nə səsləri yox, nə bəsləri yox. Vəkil gəlir burada qoçuluq eləyir. Hakim burada ümumiyyətlə əlaqəsiz sənədləri, əlaqəsiz iddia ərizələrini götürür və təbii ki, hədəfdə müstəqil jurnalist. Əvvəlcə Mətbuat Şurası demişkən, Mətbuat Şurasından hər hansı bir dəstək gördünüz mü bu müddət ərzində? Mən Mətbuat Şurasından heç bir zaman dəstək görməmişəm. Allah məni o günlərə salmasın ki, heç Mətbuat Şurası mənə dəstək versin.